Hususi sponsorlar: Bizon, Giper Gips məhsulları, Evin Az, Slippers uşaq bezləri. Sponsor: Çiko Günəbaxan tumları. Mükemmel təmir sizin de haqqınızdır. Giper Gips məhsulları. Çatlamayan ve möhkəm sətlər elde etmək için Giper Astar. Hamar ve beyaz sətlər elde etmək için Giper Üzlük. Astarınız möhkəm, üzünüz ağ olsun. Evin Az, mənzillərin inşası ilə yanaşı, həm də onların 24 aya qədər kreditlə təmirini həyata keçirdir. Bununla bərabər Evin Az'a daxil olmaqla ölkənin dörd bir yanından istənilən mənzili seçib onu əldə edə bilərsiniz. Evin Az, rahatlıq və keyfiyyətin ünvanı. Nərgiz, mətbəxdə uşaq su içir. Qoy içsin, əynindəki yaxşı bezdir, çox obturur. Slippers uşaq bezi o qədər çox maye hopturur ki, körpənizin dərisini 12 saat edək quru saxlayır. Slippers, çox hopturan uşaq bezi. Ləzzətin adı dəyişməz dadı. Qara yıldırım, Çiko tumları. Aslanla görüşəndə, sevgini bölüşəndə. Qara yıldırım, Çiko tumları. Hər mövsümdə, hər an səninlə. Qara yıldırım, Çiko tumları. Canım, gözüm, kaynanam. Gəlirsən? Hə, gəl. O marketi görsən üzbəyizdə. Ay soğur. Bax, orada maşın yolu var. Keç onu. Keç, narahat olma. Ehtiyatlı ol, maşın vur. Keç, ay soğur. Keçdi. Polis saxladı. Ay soğur. Və polis saxlamalıda görmürsən, orada işarə yoxdur. Qaydanı pozsan. Mən nə qarmalıyam? Bezdirim, hə? Ev almaq istəyirsən, get Evin Az'a da. Maniyə zəh vurursan. Nədir, nədir? Gəlib günorta fəlakətin evində pulsuz nahar eləyəcək. Rasxod eləmir. Xanımlar, cənablar, qarşılayın. Show business'in patronu Fəlakət! Eşq olsun, eşq olsun mənim əziz, sadiq tamaşaçılarım. Nə tərsiz, nə qarsız. Mənim verişim elə verişdi ki, xaricdə olanda evdəkilər zəng vuranda deyir ki, bala, nə tərsən, qurban olum, soyuq dəymən yoxdur. Vaxtı vaxtında fəliyə baxırsan, qurban olum. Mənim verişim elə verişdi ki, bir dost dilxor olanda o biri dost deyir ki, nə olub, qurban olum, yenə fəliyə baxmamısan, qanın qaradır. Bax, həmin veriş başladı! Elə bir adamları qonaq çağırmışam ki, qıraqdan baxanda deyirlər ki, bunlar nətər bir-birini oxşuyurlar, elə bir atabaladılar. Salam, xoş gəlmiz. Çox sağ olun. Atabala yoxsa dost? Ata dost. Bugün elə adamları qonaq çağırmışam ki, rahat demək olar ki, atası balasının yanında toya getməlidir. Hansınız hansınızın yanında toya getməlidir? Yəqin, Rəvan mənim yanımda toya getməlidir. Mən toya getməliyim. Qonaqlarım elə qonaqlardı ki, ata balanın yanında səsin qaldıranda da gözəl bir mahnı alınır. Fəlakət sizi dalaşdıra biləcək. Üç gör barışdıra biləcək. Ata oğul duyeti olaraq sevilən Elşo! Ay, çağırın, bizi çağırın. Mən birinci buyurum, saxalım. Və Rəvan Qarayevlər, qarşılayın! Nə
Tətərsən, keyfin əhvalın. Sağ ol, Ayşalay, sən də tərsən. Sağ ol, qurban olaram. Gördün, yazdın, yazdın, axırı ürəyim dözmədi. Böyüklük elədim, qonaq çağırdım sizi. Allah köməyin olsun. Yazmışdın. Ay, yazmışdın da, deyiz, pozurdu. Ravan maşallah, böyüyü var. Əmrin balası, nətərsən? Sağ ol, boşuna. Gözümüzün qabağında böyüdü bu. Boşuna. Maşallah, deyəm, bir ondan bir şirinliyə eləyim. Nətərsən, qurban olum. Həyəcanlanma, həyəcanlanma, sənə qurban. Nətərsən, maşallah, nə boyda olmuşsan ha? Maşallah. Qulaq as, papağı çox sevən mamanı. Hər ikisi. Ben sana qurbanlarım, büyük deyə gözümüzün qabağında. Otur, otur. İstəyirəm bu şov biznesində valideyniniz nasıl eləyim? Aygün xanımı çağırım, Rəqsanə xanımı çağırım, bir də sizi çağırım. Bu uşaqdan yaman şikayət var, şuluqluq eləyir də. Təsəvvür elə ki, Rəvanı sənin yanında qulağın dilinə şapalaq vururlar, nə qərərsən? Qoymaram axı. Pis olarsan da qurban, dilxor olar. Dilxor olar. Eşitdin də, yəni biraz verilişdə öz elə apar ki, münasibət korlanmasın Elşad müəllimdən. Yaxşı, onda belə sual verim, Elşad müəllim. Axırıncı dəfə ona ata şilləsi, valideyn şilləsinə bax vurmuşsunuz. O 9-cu. Nəyin üstündə qurban olun, nə qarmışdın? Bığı qırxmışdın? Hə, yox, bığın qırsaydı, qaşın yarısı qırxmışdı. Bo, bo, yaxşı vurmuşsan şilləni. O qaşın qırxırsa, qaşın onda yüngül nəsə bax. Bu da, bu da. Ha, bu yüzüydü. Ay Elşad müəllim, bax, mən açıq deyim də, sizi qonaq çağırmaq istəyirdim. Niyə? Çünki sizin mahnılarınız var ki, mənim çox xoşuma gəlirdi. O duetiniz var idi, partlatmışdı. Nə idi o? Cavanlıq. Cavanlıq. Bizləri çaşdırırdı, cavanlıq. Ha, odur. Ay yox, o yox. Ay yox, o könül. Lay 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 lay. Hə, hə, o mahnı partlatmışdı, zə, əlaydı. Amma Elşad müəllim, keçən dəfə Gülyaz xanımla Gülyana xanım qonağım oldu. Mənə dedilər ki... Qara evlər var, ha. Ha, istədilər ki, cavanlıq mahnısını bizdən alsınlar, alanmadılar, biz oxuduq. İndi cavab veriyorum onlara. Onlar da özünə görə oxuyublar, amma biz laf yaxşı oxumuş. Biri var yaxşı oxumaq. Biri var lap yaxşı. Lap yaxşı oxumaq. So, yaz yuxarı, Elşad Qarayev deyir ki, o mahnını biz lap yaxşı oxumuşuq. Bizdən yaxşı oxuya bilməz heç kim, vur oraya. Reyting partladı, partladı. Ay Rəvan, hələ də papandan pul istəyirsən, qurban olum. Pul ver mənə papa, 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 pul ver mənə papa. Yox. Reyt? 10-cu sinifdə son dəfə. Və bu toya gedəndə pul nətər bölürsünüz? Hə, olsun da qırğınlar oluyor. Niyə, niyə qurban? Düzün dənəni, bu veriliş elə verilişdir ki, evdə deyə bilmədiyi bu verilişdə deyə bilirsən. Deyən rahat ol. Görsən... Pulu sayanda Elşad müəllim əhqabısının altına turşu lavaş yapışdırır. Gəlir yanından keçəndə belə lavaşa yapışır, görüm getdi. Qaydanda olmur üstündə. Görsən, görsən, oğul, oğul deyə, oğul. Mən yanında serilin olmasın, əlbi yox. Və sən mənim qaşımı qırxmağımı deyirsən də. Qoy mən də deyim də. Nə var ki? Elşad müəllim, indi siz köhnələrdənsiniz, maşallah, neçə illərdə oxuyursunuz. Görmədiyiniz müğənnin, görmədiyiniz hadisələr olmayıb. Ümumiyyətcə siz bu ata şotuna qalxan oğlanlar var, onlara nə tər baxırsınız? Baxır hansı yolla da? Elə yol var ki, atan pulu halaldır ona. Amma elə yol var ki, halaldır ona. Çox peşmansız qurban olun. Var, biraz var peşmansız. Yüngül var, hə, peşman. Yüngül var. Söhbət eləyərik, hə, baxan kimi hiss olunur, yüzdə hiss olunur ki, peşmansız. Bilmiyorum, sən oğulsan da, sən... Sağ qurban var. Ay Rəvan, sən nə tər baxırsan bu ata şotuna qabağa gedən oğullar var, ha? Kimin şotuna getməli ki, atasının şotuna getməli. Yox da, yəni yaxşı baxırsan da. Ha, pis deyil, bu getməli. Yaxşı, Rəqsanə ilə Aysunu özünüzə rəqib görürsünüz. Orda ana qızdaxı. Sizdə də ata balada. Ata balada. Yox, yox, görmürüm. Bəs ekiz bacıları? Sevin, sevin. Sevin, sevin. Onları görmürsünüz. Görürsünüz. Mən görürüm, çoxdan görmürəm onları. Çoxdan görmürsən. Daha qurban olaram. Bir dənə Elşad mənim icazə ver, o uşaq yanımda. Bura gəlsin, gəl. Əminin balası, yaxın gəl görürüm. Ay, maşallah. Nə boyda olub, maşallah. Ayrı var. Sən mi adamsan, bilirəm də. Olub ki, hansısa adam zəng edir toya çağıranda kizi. Demişənə, o Elşad müəllim qoca kişidir, nə qarşısan, gəlir yuxuluyur toyda. Məni çağır, pul da verərsiz, mən oxuyaram. Çox olur. Çox olur, mən. Sən mənim ən böyük dayağım sana yatar. Çox olur. Tutmuyor. Bir iki dəfə tutub, incəyib mənim. Gözəl insan, sana maşallah. Bir iki dəfə eləmişəm. Səni ilan vursun, başa düşdüm. Çox, dəyiş yeri, qurban. Aydın. Çox, dəyiş. Heç eşitmədim axı mən. Yo, bu başqa söhbətim var, soruşmalıydım. Ay, Rəvan Qarayev. Bəli. Bu Aydın Sani'nin mahnısı var, sən də oxumuşsun. Nə idi o? Sənə məktub yazıram. Onu sən də oxumusan da. Niyə o pis oxumuşdu ki, təzdən sən oxudun? Mən biraz aranjmanda dəyişiklik elədim. Türkiyədə aranjman elətdirdim. Bir başqa çalarlarla oxudum. Sənə məktub yazıram, yazıram ki, bağışla. Yəni sən deyirsən ki, sən daha samballı elədin də onu. Belə yəni mənim ifadəm. Yox da elə deyirsən də qurban. Çox sevildi. Elə çıxır da sözündən. Çox. Yaz yuxarı ki, daha samballı eləmişəm o mahnını. Məndə tutub o mahnı. Vur ona qurban.
Mən qalmaqal üçün eləməliyəm. Sənin nağın. Dur. Açı mənim ağzını. Deyirəm ki, məndən yaxşı oxuyur. Nə olar ki, burada nə olar ki? Ayrıca, konkret soruşum. Toyda döyülüb sən qurulan olur. Qəti. Olmuyor. Həqiqətən olmuyor. Dava düşüb ama döyülməmişik. Nəsə təmir işi falan var. Bağda bu dəqiqə tikinti gedir. Hə? Bizim bir evnaz var sponsorumuzda. Bunlar şəhərin hər yerində təmir eləyirlər, ev dəyişirlər, ev satırlar. Nə istəsəniz sizə 15% oradan atabala skitka verirəm, qurban olun. Halal xoşuz. Bax bu sizin hədiyyə bizə verən olur. Al, görsən. 15% skitka ilə. 15%. Ay Elşad müəllim, olub ki, əlinizi gəlib Rəvanın çiyninə qoyub deyəsən ki, "A bala, kim güclüdür? Rəvan da qaydakı ata mən." Siz də əsəbləşib dilxor olub əlinizi çəkib deyəsiniz ki, "İndi bax kim güclüdür? Rəvan qaydakı ata indi sən." Bala, niyə? Bayaq sən güclüyün indi mən, o da qaydakı ata. Bayaq sənin əlin mənim çiynimdə idi, ona görə mən güclüydüm. Siz də qayıdıb demisiniz ki, "Rəvan ətin tökülsün." Bu nə söhbət deyirsən? Olub belə şey. Sən bunları hardan bilirsən? Yox, bilirəm də qurban ol, mən agentlərim işləyir. Sən güclüsən mən. İndi mən güclüyəm, çünki əlim çinində. Hə, o tərsinədir. Hə, o tərsinədir. Ətin tökülsün sən. Bax, adətən restoranda gedib toy danışanda onun menyusuna baxırlar da. Menyu xoşlarına gələndə orada toy eləyirlər. Təsəvvür eləyin ki, bu show biznesimiz bir menyudur. Siz özünüzü menyuda nə olardınız, nə hesab eləyərdiniz? Bu toyun, məsələn, mən stalişnisi yəni, məsəl üçün. Siz özünüzü nə hiss eləyərsiniz? Dadlı, ləzzətli, quz əti. Sən, Rəvan? Ağ balıq. Ağ tur, nə? Ağ balıq. Ağ balıq, balıq. Hə, ağ balıq olardı. Bəlkə o toyda ağ balıq vermirlər. Hə də, bəlkə, amma tur pəmiş olur da, qurban olur. Tur pəmiş olur da, qurban olur. Tur, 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 yaxşı. Elə olub ki, sizi toya qonaq kimi dəvət eləyiblər. Siz də Rəvanı götürüb getmisiniz. Görmüsünüz, sizə bir dənə yer ayırıblar. Qayıdıb Rəvana demisən ki, əsən gedir orada uşaqlarla oynayın, mən tək oturum burada. Olub elə şey. Mən hər şeyi, mənim dediyim güllərim var. O qədər olub ki. Demişəm, get maşınların təkərin qaraldı. Pul qazanda görürsən, sənin yerin döyür. Ay Elşad müəllim, mənə şayələr çatıb ki, siz yeganə adamsınız ki, vaxtı ilə toya vertolyotla getmisiniz. O mənəm. Həmən adam. Həmən oğlan. Gedən oğul bax mənəm. Yəni səhnəsiz olan yerdir. Belə demək istəyirsən, qurban olum. Yəni səhnəsiz olan yer. Bəli, bax oradır. Konkret danışım, yoxsa... Konkret danış, yaxşı olsa verəcəm efirə. Yaxşı olmasa montajda kəsib turlayacam, narahat olma. Qısa danış. Hə, qısa danış. Bəlkə danışmayıb, elində kəs atı var. Hə, heç danışmayasam. Onda güləyə axırım verək də. Qurban olaram. Əla, əla. Yox, danış onu Elşad mənim. Danış cəmat gözləyir. Deməli, toyların bol vaxtıdır. Sovet vaxtıdır, ha. Mənim maşınım xarab oldu. Nəsə, düşdüm maşından, kör peşiman. Amma tələsirəm, ha. Əlimdə dəfrim, fikirləşirəm necə tez gedim. Vaxtında çatım ora. Gördüm, belə vertolyotlar deyana. Mənim bəxtimdəndir. Nəsə, rast gəldi mənə. Təpiyi vurdum, girdim içəri. Təpiyi vurdum, girdim içəri. Çılğın vaxtım. Sizdə də var axı elə şey. Bilirsən, bilirəm, bilirəm. Hə, girdim içəri, gördüm bir dənə hərbiçi formada oturub. Yaxınlaşdım ona, dedim mənə vertolyot lazımdır. Bu da rus dilində deyir, Nipponi. Nipponi. Dedi, çıx burdan. Çıx burdan. Nə dedi, çıx. Bu dedi, çıx, mən çıxmıram. Əlim atdım cibimə. Toydakı da pullar, savaş pulları. Çartdım mənə 4 dənə yüzük. Verdim, bunu deyən kimi yumşaldı. Gördüm, hə. Gördüm, hə. Nəsə, mindik vertolyota. Bu orada çıx, çıx, çıx belədi. Başladı getmək. Mən də kənd uşağı, rayondan təzə gəlmiş adam. Samolyot nədir? Vertolyot nədir? Belə şey görmüşəm, ha, uzaqdan televizorda görmüşəm. Nəsə, qalxdıq. Qalxdı yuxarı indi. Bu məndən soruşur, eşidirəm. Kuda? Deyirəm ki, düz. Prama, prama. Nəsə, gəldi, çıxdı. Gördüm, kənd gördü. 2 dənə palatka, spiçka karofkası boyunda görünür. Dedim, toy burdadır, aşağı. İndi bu düşür, fırlana fırlana düşür. O palatkaya bir 100 metr qalmış gördüm, çadırın birinin üstü uçdu. Biraz da düşdü aşağı, gördüm palatkanın kənarları uçdu. O birisi palata uçdu. Stollar qarışdı zaman bir-birinə. Oturduq yerə, gördüm toy bəydə əlində çubuğundan. Bu kimdir bizim toyumuza belə? Gördülər, mən düşdüm əlimdə dəb vertolyotdan. Çöndü belə arxaya baxdı, dedi bizim müğənnidi vertolyotla gəlib toya. Nəsə bizi dəvət elədilər. Mən bu pilot deyirlər, o nə deyirlər? Onun da qoluna girdim, dedi çörək ye, ondan sonra qayıdarsın. Getdi oturdu, çörək yedi, yarım saat 40 dəqiqə. Bunlar çadırı qurdular ayrıdan. Gedəndə bunlardan yemək zad düzəltdim. İndi bunu yola saldım. Bir dənə də işə saldı vertolyotu. Palatka ayrıdan uçdu. Bir dənə də qalxanda o birisi palatka uçdu. Adət yanılır. Hamısı qarışdı bir-birinə. Uçdu getdi. İndi toy yəsdə dalıcan baxır. Üzümə baxdı deyir ki, qardaş, bu günləri mənə 3 dəfə sən çadır qurdurmusan. Bir dəfə özümüz qurmuşduq. Bir dəfə düşəndə söküldü qurduq. Bir dəfə də gedəndə dedim baş. Sən bildin ki bu uçub gedəcək də. Bu maşın deyir ki yavaş. Gülməli ol deyəsən. Həmən kəsəcək. Əziyyət çəkdi nə bu boyda? Əsə onu montaj pusuyor. Ay Elşad müəllim, bir dənə müsahibə əzdə demişsiniz ki, mən heç istəməzdim ki Rəvan müğənni olsun da. Çox olub ki belə arzularınıza çatmamısınız. Bu sənət çətin sənət deyil. Özü də bax indi başa düşür ki, dedi kaş öz sənətimlə məşğul olaydı. Nə idi onun sənəti? Neft və neft qaz mədənlərinin düzəlməsi, işlənməsi. Hə, Allah üzümüzə bax belə.
neftdən. Yaxşı ol belə. 1 qram neft tapmazdıq. Hə, qurban ol, lazımdır. Belə oxu onda, hə? Elə yaxşı da oxuyur, qurban ol. Elşad müəllim, maşallah nəvələr var da, hə? Var, var. Qız da oğlandı. Biri oğlandı, dördü qız. Ay maşallah. İndi mən belə bir eksperiment eləyirəm. Elşad müəllim, siz oturun, mən bu rəvanı yoxlamaq istəyirəm, görüm bu uşaq bezini dəyişə bilir. Dəyişə bilsə ona 1000 dəyişimli uşaq bez verəcəm, qurban olum. Siz də bir ağsaqqal kimi qıraqdan oturun, bir məsləhətinizi verin. Olar. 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 Gətir görüm onu, qurban olum. Gətir bura görüm. Sən belə şeyləri yaxşı bilməlisən. Nə gündə toya gedirsən? Ot aşağı, otur. Neçə razı məlisən səndə? Məndə balacaq da. 2-dir. 2-2. Uşağı soruşuram, qurban olum. Allah. Hə, 2-dir. 2 ol. Allah. Mən eşitmişəm, sən belə şeyləri yaxşı bacarırsan, tez-tez eləyirsən, qurban olum. Ona görə. Yo, bilir, bilir. Yo, bilir, maşallah, bilir, bilir. Ay, o yanımda dəyişiblər. Sənin toyların da çox olar, ha, maşallah, maşallah. Toydan əvvəl məsələn yoxlayırlar da, uşaq bezini dəyişə bilirəm, dəyişə bilmirəm. Behi verməmişdən əvvəl. Bəli, bu belədir. İndi sadəcə uşağımız balacadır. Əla, yaxşı dəyişdin. Bu belinə niyə gedib çıxdı? Yox, düz eləmədin, ağzağa gələni elədin. Eyb yox, mənim böyüklüyümdür. Sənin slippers uşaq bezindən çox optrandan 1000 dəyişimli slippers hədiyyə. Halal xoşum qurban olaraq. Çox sağ ol. Halal xoşum. Toyda başınıza maraqlı. Birinci bu sözü analiz eləyim, maraqlı. İndi ikinci söz, gülməli. Hadisə gəlibsə onu danışın. Biz də burada feyziyab olaq. Buyurun. Deməli günlərim bir gün bir toydayam. Bir nəfər gəldi mənə deyir ki, mən səni çox istəyirəm ha. Deyim ki, çox sağ ol. Mən də sizi çox istəyirəm. Yo, deyir ki, mən səni, sən məni istəyəndən də çox istəyirəm. Məsələn bu maraqlı adam oxşuyur. Kreativ adam deyə bu nəsə. Deyir səhər bir dənə mahnı zakaz verəcəm. Deyir mə problem yoxdur. Bəlkə mənə bir piraşka mahnısı oxuyasan. Mən vallahi baxdım, fikirləşdim, piraşka mahnısı. Yox da deyə bilmirəm axı. Ha, bu da maraq. Dedim bilirəm. Deyir bir dənə oxu mənim üçün. Dedim seygahı ilə yoxsa belə? Deyir yox, seygahsız oxu gəlsin elə. Dedim qardaş bir dənə problem var. Dedi nə problemdir? Mən piraşkını oxuyacam ha. Mən bilmirəm sən ətindən istəyirsən yoxsa qardaş. Sağ qurban ol. Necədir? Dayala bu super. Bab yaxşıdır. Uzaq rayonların birində toydayıq. Bir kişi gəlib, gördüm burada qızılla yazılıb ki, adı Qaçay, Qaçay. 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 Elşad müəllim yaxınlaşdı, pul verdi, sifariş etdi ki, bir mahnı oxu, ortasında Qaçaydı. Papa da elə bir mahnı oxuyur ki, onun ortasında Qaçay demək olmaz. Anaya aid oxuyur. Məsələn, ana öz qanınla yoğurdun məni. Orada yetər Qaçay demək olar. Sən mənə can verdin, tərbiyə verdin. Gördüm Qaçay da o tərəfdən baxır, papa ona belə deyir. Nə oldu? Nə oldu? Deyir bu nədir? Deyirəm ki, hə, pul verib 200 manat. Deyir Qaçaydı. Deyir ana mahnısının ortasında mən Qaçay nətər deyir, getmir axı. Ay, sağ ol. Eləyəndə Qaçay gətdi, təzdən 200 manat da qoydu. Dedi, maddə nədə deyir, əyəq eləyirəm, bu dəqiqə deyəcəm. Ana öz qanınla yoğurdum. Qaçay gəldi, bu səfər yaxınlaşıb pulları götürməyə. Belə-belə nigaran gəldi, bu da görə axı 400 manat gedir, Qaçay deyilməlidir. Elə alan atıb pulu götürəndə belədir. Nigaran qalanda ana baladan, ay Qaçay. Dəymə, dəymə, dəymə. Dəymə. Elşad müəllim, olub ki, sizi toyda kimlənsə dəyişik salıblar, hansısa müğənniyinə? Əşrəf müəllimdir. Kimlə? Zakir Əliyevlə dəyişik salıblar, Mübariz Tağıyevlə dəyişik salan olur. Da bu eşitmişdim, Rəqsanə ilə bir dəfə dəyişikliyi olub nəsə. O qabaq olub. O əvvəl olub. SSR-i vaxtı. SSR-i vaxtı. Hə, çox, bildim. Bir dənə rəvan yeri dəyişdi. Elşad müəllim, geri dəyiş. Rahat otur. Yaxşıdır, çox keç yerə. Yoxlamaq istəyirəm, görüm ata ilə balanın yerini dəyişəndə cəm dəyişir, dəyişmir elə qalır. Dəyişmədi ki. Yox, yox, qalır, olduğu kimi qalır. Elşad müəllim, bu dəfə fəlsəfi bir şeir yazmışam, kreativ, dəvə qutabı haqqında. Bu cəmaat dəvə qutabını yeyir, amma başa düşmür ki, o dəvə qutabının altında fəlsəfə yatır. Bu gün fəlakət o fəlsəfəni açacaq. Hazırsa deyim o şeiri. Ver, o şeiri ver, ver şeiri ver, ver şeiri ver. Dağ boyda dəvəni bıçaq gücündə, gah qoşa, gah da tək ürgücündə, əl boyda ləzzətə çevirdin. Dəvə qutabı. Sənə çevrilib corata gələn dəvənin kitabı bağlanıb. Dəvə qutabı. Dəvədən böyük fil, dəvə qutabından böyük göy qutabı var. Həyat bir oyundur, çox etabı var. Dəvə sevinə-sevinə keçdi bu etabı. Axırda, axırda dönüb oldu dəvə qutabı. Mən səni yiyib verəcəm şotu. Bəs sən necə verəcəksən öldürdüyün dəvə üçün hesabı? Hə? Dəvə qutabı. Bəlkə də zooparkda üzümə tüpürən dəvənin qutabısan. Bəlkə də səhrada zülmə dözən dəvənin savabısan. Bəlkə də axırımız hara gedir sualının cavabısan. Yuxanın içindəki dəvə kababı. Niyə belə tatlısan? Dəvə qutabı,
Nətərdir şahlar? Hə, vurun. Sən canı nətərdir. Fəlsəfəni tutdun qurban olum. Hardan başladı? Canlı yaxşıdır qurban olum. Adam ağlamsın rə. Görürsən, adam bundan sonra nətər dəvən qutabın yesin qurban olum. Ora bir şey düz çatdıra bilməm sən. Nə? İndi qoşunağara var ha. O da dəvə dərisindən olacaq. Qoşunağaran da salayım. Onun nə dəxli var mənim şeirimə? Mən burada dəvə qutabının fəlsəfəsini açıqlamışam. Siz həyəcan var sizdə, hə? Ala bir dənə. Dəvədə dəvə qutabından söhbət gedir. Ala bir dənə biz 13 qurban olduq. Bir saat nədən söhbət gedir? Ala əmi qurban. Ala. Elşad müəllim, indiyənə kimi verdiyim bütün suallara mən atfisatam. Amma indi olan suallara mən atfisat deyiləm. Niyə? Çünki bunu tamaşaçı yazır. Tamaşaçı deyib ki, Elşad müəllim, Rəvan müəllim qonağımız olanda bu sualları onlara ver. Hazırsa deyim. Əndər yaz. Birinci tamaşaçı sualı. Tamaşaçılarımızdan biri yazır ki, Elşad müəllimdə kimsə Rəvanı tərifləyəndə deyir məni oxşuyub, pis nəsə eşidəndə deyir dayısına çəkib. Bəli, elədir. Elə deyir. Elə deyir. Dayısına nə də çəkib? Elə hər tərəfdə dayıb çəkmişəm. Nə olmuşam? Oxşamsan oxşamışları var. Oxşamsan, indi açar hər şey. Deyinə, açdı. Sonra axırda hər şeyin yeri var. Hər şey efirdir, qurban olsun. Yeri var. Ağına bozuna baxmayan bir tamaşaçımız yazır ki, salam, mən necə eləyim ki, atamın şotuna qabağa gedim? Atanın şotuna. Ata yatanda cibindən pul oğurur, get qabağa. Rəvan elə gedib qabağa. Kənan MM adlı bir tamaşaçımız yazır ki, nah ni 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 nah. Əb, qurban olun, bura TikTok deyil, Kənan, ağzına gələni yazma. Elşad müəllimdir qonağımız. Olmaz ki, Kənan. Bu da reklam üçün ölürək, hara gərdi mesaj yazır. Oğlun yandırı bilər, pis çıxır, soruşma. Vəyən otur, sən, üzvə nə soruşma. İnstagram da zəbdə oturursan. Yox, yox. E? Yox, mənim başım çıxmır telefonla. WhatsApp-ım. Məndə ancaq no, yes. Əli, niyə başın çıxmır? Keçən dəfə mənə bir dənə xanım yazmış ki, atomaya yazıb ki, salam necəsiz. Bu, yazmışam qurban olun, bu. Yox, bilirsən, bir nəfər var, o işlədir, mənlik deyil. Amma oxuyuram hamısını orada. Gələn kimi cınqmaya gəlirlər. Lən sən özün başa çıxar. Söhbət eləyərik, qurban olun, onu söhbət eləyərik. Yazmışsan da, yazmışsan. Yazmışsan. Elşad müəllim, Semişka ilə aran nətədir? Çıtlayırsan? Semişka biz hansı çıtlayıram? O Çiko var, Çiko. Qara yıldırım, qara yıldırım. Bax, ondansa o qədər hədiyə eləyəcəm. Gətir, gətir qurban olar. Bax, bunun hamısı sizindir. Mənim verişimə baxa-baxa çıtlayarsın. Mən indi nə haq verdim, əlimdən alacaq. Yo, yo, birin ver, uşaq da, baxma. Ala qurban olar. Açma, ha, açma. Açma, onun hamısı sizindir. Nə vaxt qutardı, utanmayın, çəkinməyin. Düşün aşağı, marketlərin hamısında var, alın, öz şotunuzu alın. Yaxşı, narahat olmayın. Yani, elə şeyə görə adam utanmaz heç vaxt. Yox, qurban olar. Növbəti tamaşaçı sualı. Fəllin işçilərindən biri yazır ki, müəllim, suallar çox qalıb, getməliyəm, sən canı verilişi yekunlaşdır. Kimdir bu? Kimdir Rafiqdir, o. Çıx bayra. Onu çıxardın işdən. Nə var? Onu səs rejissoru sordu, getməli darısa. Çıxardın onu işdən. Açıq bayra orada. Çıx! Çıx. Bax, götürüb bura yazır mənə. Gör özə kimə yazır, Növbəti tamaşaçı sualı. Fəlinin işdən çıxardığı işçi yazır ki, müəllim, mənim daydayım var, məni işdən çıxarda bilməz. Əlbəb, hə, bu şey, müəllim tapışıran, onu qaytar, nə qurban olun. Söv, söv, başa düşdüm, başa düşdüm. O da gələ. Bunu tapışırıblar, yuxarıdan tapışırlar, mı. Bu yuxarı mərtəbəsi də var. Bunun da yuxarısı var da, qurban olun. Oradan deyirlər ki, onunla işin olmasın da. Tamaşaçılarımızdan biri yazır ki, bir misal var, deyirlər ki, uşağını döyməyən dizini döyər. Ona görə Elşad müəllimin dizi yaradı. Mən dizimi hardan, mən şortu geyinmirəm, mən dizimi görsünlər. Hə, yox, yəni yaradır. Yaradır, yox, yox. Yox, yox, qoy bu sualda cavabını verək. Rəvanın dostlarından biri yazır ki, Rəvan, atandan icazə ala bilərsən, axşam gedib çay içək. Yazıq atam heç məni görür ki. Üç gündən bir yığır ki, salamatsan arada, mən yığ bilim salamatsan. Belə həyatda dostluq eləyirsiniz atanla. Oh, ən yaxın dostum. Bir-birimizlə dərslərimizi bölürük. Sirrəriz var arazda. O qədər olub ki, Elşad müəllim mənə gecə zəng gəlib ki, mənə yığdınan ki, dostlarım gəlib Moskvadan evdən çıxmaq istəyirəm. Sən də heç kimə deməmsən. Mən də deməmişəm də, yəni. Heç kim olsa kim var ya burada özümüzü. Maşallah, uluğun var ha səndə. Maşallah. Mən də yığmışam ki, ay mama, papa hardadır deyib evdə. Dedim, ha onun dostları gəlib Moskvadan. Qoy getsin aeroportda qarşılasın. Evdən çıxan kimi Elşad mənə yığıb ki, ha sağ ol, sən qardaşsan. Nə lazım olsa denən mən sənə kömək edəyəm. Təzəlizən olub da bu söhbət. 5-10 günün söhbətidir də bu, hə? Yox. Nə qədər olar? Bir həftə olar da hardasa. 5-10 günün söhbətidir bu. Mama baxın. Mama baxın. Hə, 10 il olur. Ay, bilirsən nə vaxt olub bu? 10 il. 10 il. Başa düşdüm, başa düşdüm. Çöp. Evdə dalaşıb çıxan bir tamaşaçımız yazır ki, Elşad müəllim, sizin evdə neçə otaqdır? 5 otaqdır. 5 otaq. Yer var, 5 otaqdır. Bu evdən çıxıb qalmağa yeri yoxdur, qurban olaram. Elşad müəllim, mənim verişimə baxırsınız da, görürsüz nə qədər hədiyyə verirəm. Heç bir verilişdə yoxdur ha belə şey. Sizə istəyirəm atabala 1 ton gipper hədiyyə eləyim, qurban olum. Nətərdir? Kim eləyir? Əla, 500 bölərik də. Ay, deyəndə
bunu ata veririm də qurban. Sən evdə tapılırsan. Nə lazım olsa atan eləyəcək də bu. Hə, inanırsan başqa bir işlərə getsən, deyir ki, sizə tum verəcək, məsəl üçün də tum. O qabın verirlər, içində tum yoxdur. Sən ürəkli adamsan, hansı veriş deyirsən? Adın çək. Qorxmay adın çək. Doğrudan? Hə, hansı veriş olur? Hansı veriş olur da o deyir. Bu deyirsən, bax demisən, demisən. Həmin verişdə sağ kimi dedim. Əzər, onu ilan vursun, o elədir. O adamdır. O adamdır. Yaz, yuxarı yaz ki, Elşad müəllim deyir ki, bu Zaur Kemal adamdır. So, patlattık senin bu söze göre. Sağ 2 ton cipbir vereceğim. Getir oradan kurban. Ver gelsin. 2 ton cipbir. Koy bunu verim ona. Allah rahmet bu senin hediyendir. Fortis Group'tan. Bak 2 ton cipbir. Hara deseniz göndereceğim oraya 2 ton cipbir. Yapsın. Olsun. Fortis Group öpürem sizi. Öpürem. Öpürük, öpürük. Bunu yığın Elşad müəllim maşınına. Hamsın. Ha. Ömrü çiçek eder oldu. Ah. Sevinç oldu, kədər oldu. Nə üçün gəldi, gedər oldu. Ah, kimdən küstü cavanlığı. Lay, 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 sizə qurban olaram. Çox sağ olun, bugün gəldiniz, qonağım oldunuz. Çünki qonağımı görən kimi adamın yadına alma düşür. Ayaz bəy, salam, xoş gəlmisiniz. Xoş gördük, aleyküm salam. Fəlakəti görəndə yadınıza nə düşür? Fəlakəti görəndə elə fəlakət yadıma düşür. Bugünkü qonağı görəndə adam istəyir ki, ona 2 dənə bilet versin. Fəlakəti yaxından görəcəyinizə görə həyəcanlarsınız? Çox həyəcanlıyam. Fəlakətin dostu, gözəl müğənni Ayaz! Ne çağırır, qoy gedim görüm. Qasımov, qarşılayın! Almalarınla, almalarınla, almalarınla. Sağ olun bana. Hoş gelmişsin Ayaz. Hoş gördük. How are fine. You? Thank you, I'm fine. How are to you? How are you? Okay. Can you tell me how can I get to Taksim? Taksim. Ya and you demeliydin bunu. And you da ben sen kadar İngilizce bilmiyorum. Ay Ayaz Qasımov, bilet alıp bakmak istediğim verişə qonaq kimi gelmek ne tərzdir? Bambaşqa bir gözəllikdir. Həqiqətən mən illərdir istəyirəm ki, fəlakətimə sənin bu verilişində olum. Mən sana dedim də, sən nə vaxtsa o zirviyə qalxasan ki, fəlakət səni qonaq çağıracaq. Bugün o gündür. Başa düşdüm. İmkan ver biz də danışaq da. Belə olacaq. Əli sağ aşağı. Xahiş edirəm. Buna bax. Gələn kimi yüngüz qıdıq tutur bunu, eyb yox. Qaşımaq lazımdır, qaşıyacaq. Problem yoxdur. Ay Ayaz, Brilliant xanım Dadaşova sənin haqqında mahnı oxuyanda səndən icazə almışdı. Köl dibində Ayaz var. Mən heç onda yox idim. Onu sən oxumayıb, o kol dibində Ayaz var. Yox, kol dibindən sənin üçün oxuyub. Mənim üçün deyir ki, ürəyimdə Ayaz var. Yəni? Hə də sən əməlli oxu. Sən oxumayıb bu mahnı? Yox, yox. Onda mən səni nə çağırmışam? Mən bütün sualları mahnının üstündə qurmuşdum. Deyən görmə. Bu sual da getdi, bu da getdi. Ala, bunu da çıxartdım. Həfsə sual qalmaz ki. Bax, görək. Kim yoxsa otur, narahat olma. Başqa qonaq yoxdur orada. Ala, bir dənə bizoni iç. Bir kuletka gəlsin, mən bir dənəsi ilə doyanda eləm. Verəcəm, narahat olma, bir kaset verəcəm. İç biraz sərinlə gör, harada səhv eləyirsən, darıxma. Ay, Ayaz Qasımov müəllim, nə vaxt hiss elədin ki, artıq sən taksilərdə yox, şəxsi maşınında gəzməlisən. Nə vaxt hiss elədin ki, Ayaz Qasımov məşhurdur. 18 yaşım vardı onda mən. Qəfil bir zəng oxumuşdum. Paralanmış sevgimin sonuna nöqtə qoyan o zəngi gözləyirəm. O zəngi gözləyirəm. Həh, sağ qurbanlarım həh. Ayaz, doğrudan çox gözəl oxuyursan. Var ki, yaxşı adam, bir də var yaxşı müğənni. Sən yaxşı müğənnisən, sağ qurbanlarım. Sən yaxşı müğənnisən. Sən maşallah çox mahnıların var ki, patladıb. Məsəl üçün bu ara. Alan havalar. Əla mahnıdır. Yenə də mahnı var, Orada nə demək istəmsən? O almalarınla nə deməkdir? Sən nə başa düşmüsən? Dey görüm ona. Yox, indi onu mən sənin qulağına deyərəm də. O almalarınla nə deməkdir? Söhbət mahnıda əsas mövzu odur ki, alma satan xanım... Meyvə tərəvə. Ona görüb aşıq olursan da. Hansı dövrdə yaşayırıq alma satanın almasına deyəsən, almalarınla... 10 il keçib, bəssin də. Yox da nə mənada? Dey görüm, qurban olum. Bəs sən ver işte, əvvəl dedim ki, biz qardaşıq, dostuq. Çox da yəni palçıq eləmə. Sən bunu efirə vermiyordum, əsəkmiyordum. Həmzən nə mənada demişdim, almalarınla. Özdə onu oxuyanda belə
göz qastan eləyir səni, xoşuma gəlir. Hə, də yəni. Şübhə eləyəlim, bir arsın. Onu başa düşdüm. Sonra sənin bir mahnın da var. İki biletim var, səni aparımlar. O mahnını sakin məsləhət görüb ki, bunu oxu partladasın. Pandemiyanın təzə-təzə vaxtlarıdır. Hər yerə çıxış bağlıydı. Ölkədən çıxış yox idi. Səndən kim soruşdu ki, ölkədən çıxış var yox? Mən sənə başqa sual vermişəm, qurban olum. Ona cavab ver, bu öldürmə. Mən danışıram da, fəlim. Yox, qısa danış da, qurban olum. Səsini tonsal aşağı, mən danışmam. Sən səni başa düşdüm. Pandemiya vaxtı idi. Yeni mahnı oxumaq istəyirdim, o mahnını oxudum və orada bir sarkazm vardı. Yəni heç kəs heç yerə uça bilmirdi. Bilet hardan ola bilər? Ona görə o mahnını bəyəndim, fikirləşdim ki, bu mahnı partlayacaq və elə də oldu. Sənin mahnıların adı çox kreativdir. Maşallah. Baxıram. Kreativ bir şey fikirləşmişəm. Bəlkə ona mahnı oxuyasan. Nə? Nəmli salfetka. Niyə qurban olum? Partladarsan, almalarını oxuyursan, havalandım, iki biletim. Bax, nəmli salfetka, nətərdir. Partladarsan, nəsən partladarsan onu. Narahat olma, verərəm Rüfət Ağındova partladar qurban olaraq. Sənin mahnıların dillər əzbəridir desəm, bu yalana inanarsan qurban olum. Yalan niyə olur ki, qardaş? Ay, ayaz, mənim yadımdadır ki, sən o vaxtı deyəsən Azərstardan başladın da, qurban olum. Çox gözəl anlar idi, çox gözəl günlər idi, ay fəli. O vaxt sən balaca olardın. Mən Avropadaydım onda, qurban olum. Avropa mədəniyyəti səndə əks olunmur axı. Qurban olum, gör qabağımdakı kimdir, nətər əks olunsun, qurban olum. Səndə Azərbaycanlılar çox ifaçılar təqdim elədi Azərbaycan incəsənətinə, Azərbaycan musiqi mədəniyyətinə. Çox böyük töhfələr verdi. Yəni bir çox hansı ki bu günlərin populyar ifaçılar var. O ifaçıların əksəriyyəti məhz Azərbaycan müsabiqəsindən gəldi. Məsəl üçün o vaxt sən Röya ilə də nəsə oxumuşdun, yaxşı effekt vermişdi. Sən maşallah geyimlərinlə də fərqlənirsən efirdə. Mahnıların da hamısı xitdi, dillər əzbəridir. Necə Kaman mahnısından sonra heç nə oxumadın o tipli? Hə, bu Zamiqin sualıdır, bunu qarışdırıblar. Sən Allah bağışla bu uşaqlar. Elə bir bu sualı verməmişəm, buna cavab ver. Sən bu Xumar xanımın da mahnısını oxudun deyim, mənim gülüm. Ona mamoşla oxumuşdun, əl oxumuşdun. Səhələ gər, o da mən də ölmüş. Bu Elton oxuyub onu da, qurban onu. Bu nə qarim mən? Qalacaq, bəsdir də. Mən sual tapamıram, bax bu Vasifin sualıdır, bunu versəm düz gəlmir. Bu ədalətin sualı, bu Xumar qədim olanın sualı. Mənə ait sualın yoxdur, ay fəli. Xumara ait var sual, verim cavab verə bilərsən. Yox. Ay, Ayaz, görürəm həyəcanlısan. Bir kaset bizon hədiyə eləmək istəyirəm, nətərdir? Bizon əla, bizon otur, sevirəm. Otur bütün günü iç, gətir görürəm. Bax, buna görə gəlmişəm, elə bilərsən sənə görə gəlmişəm. Mən elə bizona görə gəlmişəm da bura. Bizona bax, bal bizon deyə bu, sənlə bizondur. Ona bax, sən. Niyə mən diqqətimi bizonla çalışmaq? Qırmızı bizondur, qırmızı bizon. Bax, bax, almalarınla. Onu qoy Ayazın maşınına, qurban olaram. İki biletim var, yığacaq. Səni aparımlar, gəzəyəşkin şəhərimiz. Bir kletka az daha ama ya. Bir kletka deyil, kaset, otaşağız, o parkda döyülük biz. Ağzına gələn danışıq. Ay, Ayaz Qasımov müəllim, sən mi cavab ver görüm, zilə qalxanda yerdən talçok verib, kuzadan tutursan, ya təkərdən zaddan yapışırsan. Buyur, cavab ver. Bu nə sual dağı verirsən? Bəs mən sana nə sual veririm, ay qurban olum. Heç biri sana ait deyil, mən nə deyim? Aya, sana deyəndə ki, dostum var, cavab verirsən ki, dostum mənim cibimdir. Olur hə. Deməli, sənin dostum cibindir, belə dostun yox. Yox, var elə dostlarım. Hə, gəl yuxarı. Ayaz Qasımov deyir ki, mənim həyatda bir dənə dostum var, o da cibimdir. Vur ona. Belə də ki, düz deyirsən. Məşhur müğənnisən. Hə. Tanınmış müğənnisən. Bəli. Yaxşı qardaş, sən nə vaxt sevilən müğənnin olasan? Cavab 19 ildir sevilirəm. Ay fəli, sən kim yatmısan. Kim səni aldadıb sevilirsən? Ay qardaş, sən atırmısan anca verilişdə. Sənə kim, ümumiyyətlə bu məlumatları kim verir fəli? Ayaz, bax səni səhərdən yola verirəm. Sal əli aşağı, nə sual verirəm, bağışla, ona cavab verirəm. Çotku cavablarım. Buyur qardaş. Bax, indi keçirəm 3 saniyəli rubrikama. Sənə bir dənə sual verəcəm, 2 dənə variant. O ikisindən birini seç, mənim beynimi çöndərim. Həqiqətən kefsən. Hazırsan? Hazıram, fəli, mən həmişə hazıram, sən bilmirsən. Başladıq. Ürəyinin qırılması yoxsa toydan qovulmaq? Ürəyimin qırılması. Pulunu atmaq yoxsa şər atmaq? Yox, şər atmaram heç vaxt. Bəlkə iş pul da atmaram, heç vaxt. Yox, ikisindən birini seçmək. Heç birisi. Tez elə, vətəndaş. Yaxşı pul atmaq. Şəngülüm yoxsa şüngülüm? Şüngülüm. Bir-bir yoxsa raz-raz? Bir-bir. Gəldiyin yolu yaddan çıxarmaq yoxsa diski evdə unudub toya gəlmək? Gəldiyim yolu yaddan çıxartmaq, eyni şeydir bəs. Xoş gəlmisiniz Zamiq müəllim, fanatınızıq yoxsa indisə səhnəyə dəvət eləyirəm almalarınla mahnısının müəllifi Elton. Heç bilsin. Yox, birini seçməlisən də qurban olum. Yaxşı. Xoş gəlmisiniz Zamiq müəllim. Bağışlayın, balansınız bitmişdir yoxsa düt. Alo? Alo. Bağışlayın, balansınız bitmişdir. O birisində çox məna var. Yuxulu bərbərin müştərisi olmaq yoxsa borz afsantın xidməti? Eyni şeydir qardaş. İkisi də fəlakət. Sizdən birini seçsən, yuxulu bərbərin oynama. Hansı? Hədə yuxulu birinci nəydi o? İstonlu rahat satından istonlu ki. Zarafatın var bərbərin. Özünə bax. Bir də yuxulu. Sən özünə baxmısan yoxdur. Sal əli yaşarı da çox. Özünə baxırsan. Baxıram. Sənə baxanda min şükür. Sənə qurban olaram. Almalarınla yoxsa meyvələrdən üç meyvə var? Almalarınla.
Musiqi boğazları yoxsa hissə verilmiş hinduşka boğazı? Musiqi boğazları. Kolonkada eho yoxsa hamamda eho? Kolonkada eho. Samballı konsert yoxsa həmişə toylarda? Samballı konsert. Ay sən qurban olaram. Yox, Ayaz. Maşallah, səmmi oldun, səmmi cavab verdin. İndi sana bir ton kiper hədiyə eləmək istəyirəm, Ayaz. Ha, belə dedim ha. Bir dənə rubrikamız var, orada malalamaq lazım. Gedə görək, malalasan, sana bir ton kiper verəcəm. Yaxşı, hə, 100%. Ver o rubrikanı, ver qurban ol, ver. Hazırsan malalamağa. Bəli, başımıza nə oyun açırsan sən yenə? Nə olacaq indi? Bir ton kiper verirəm, məsələn. Onda yox, nədir işimiz, onu denəsən mən. Palçıqla, malala bir. Qoy onu ora, kəbrə söz deyirəm. Bax, mən olmayayım sənə. Ona bir ton düşür, qurban olun. Bir dənə baxalım. Amma gör, ürəyim necə təmizdir. Saat bir ton kiper, Fortis qrupdan hədiyə. Öpürəm, Fortis qrup, öpürəm. Çox sağ olun, çox sağ olun. Sənin üçün böyük şanslı ki, durub burada mahnını oxuyub patladasan. Ver nə yazın mahnını. Qəşək dedin. Ver. Söz verirəm sənə bir gün tətilə biz getməliyik. Başqa bir ölkədə bu məhəbbəti qeyd etməliyik. İki sevənin ürəyi, həyətə keçən diləyi, Romada baş-başa bir gecə şam yeməyi. Məsələni həll edərik, Parisə çıxıb gedərik, hər yeri olduğumuz yerə bənzədərik. Səni aparım yar, gəzək eşqin şəhərini biz. Sənə hədiyəm var, de ki gəlirəm yar, gedək İstanbula ikimiz. İki biletim var, səni aparım yar, anaq eşqin havasını biz. Sənə hədiyəm var, de ki gəlirəm yar, gedək İstanbula ikimiz. Əla olacaq, inan ki sevgi səyahəti unudulmayan tarix qalacaq. Yenə havalar qızışır, yenə başımız qarışır, elə bil hər yer ikimizdən danışır. Ürəyini sıxma belə, çamadanı hazır elə, belə fürsət axı hər dəfə düşmür elə. İki biletim var, səni aparım yar, gəzək eşqin şəhər. Hədiyə vermək istəyirəm. Mənim bir sponsorum var, Slippers uşaq bezləri. Çox optıran. İstəyirəm ondan sənə 1000 dəyişimlik verim. Nətərdir? Mənə niyə? Yox, hey, uşaqlar üçündür, qurban olum, sənə demirəm. Yaxşı, yaxşı. Uşaqlara, qohumlara hədiyə olaraq qəbul eləyə bilərəm, ha. Sən elə bildin sənə deyirəm. Yox, mən elə bilmədim. Mən elə bildim özün üçün. Sənə demirəm, sənə demirəm. Ver onu, ver qurban olum, ver. Yox, hey, bunu hər razmeri var, deyirəm uşaqlar üçün filan. Qəşəng. Sənə demirəm, ha. Ay, bildim də, bildim. Amma 7 razmer var, biləsən, deyirəm. Sənə demirəm. Bunun hamısını yığın Ayazın maşınına, 2 dənə də 7 razmer qoyun. Bəlkə deyənmək qurbanım. Əziz tamaşaçılar, mən həqiqətən çox sevindim ki, fəlakətin verilişindən sizi salamladım. Yeniliklərimiz gəlir, gözləyin. Öpürəm səni, çak. Sağ ol, sağ ol. Hə, bugünkü verilişimiz də belə başa çatdı. Fəlakət yeganə aparıcıdır ki, tamaşaçılar istədiyi qonağı qonaq çağırır. Burada atalar yaxşı deyir. Dişin ağrıyır, çək tutar. Lap pis ağrıyırsa, onda həkimə get, baxdığında üstünə. Digər gəlsin, xeyirə qalsın, sağ olun.